məhkəmə tarixi yadından çıxıb, yəni deməli, hər şahidlərin və şahidlərin dindirilməsi ilə bağlı vəsadətim olmuşdu. Həmin vəsadət təmin olunmuşdu. Deməli, iki hal şahidi dindirilməsi barədə, ifadə verməsi barədə məhkəmə qərar qəbul etmişdi. Bugünkü iclasda artıq məhkəmə belə bir qərar qəbul etdi ki, həmin hal şahidlərini tapıb məhkəməyə gətirmək imkanımız yoxdur. Məsələ burasındadır, çox gülünc səslənir. Məhkəmə praktikasında hər hansı bir şahid gəlmədikdə və tapılmaqda onun barəsində axtarış verilir, hətta və yaxud da məcburi gətirilir. Bu gün məhkəmə belə bir qərar qəbul etdi ki, onları tapmaq imkanımız yoxdur. Bu səbəbdən də məhkəmə iclasında yekunlaşdırmaq, yəni onların ifadəsi olmadan da yekunlaşdırmaq qərarına gəldi. Eyni zamanda əvvəlki vəsadətlərimin birində mən Zülfüqar Mikayılovun yaşadığı binanın həyətində Zülfüqar Mikayılov tərəfindən qorunmuş video görüntülərə baxış keçirilməsi, eyni zamanda həmin mənzilin, yaşadığı mənzilin girişinə qoyulmuş video görüntülərə baxış keçirilməsinin bağlı. Hətta məhkəmə hazırlıq iclasında vəsadət vermişdim. Sonradan dəfərlərlə bu vəsadəti təkrarlamışdım. Məhkəmənin sonuncu, deməli, dəfə yadımdan çıxıb yenidirəm, ayın təxminən 31 avqust idi, hansı tarixində həmin vəsadəti verəndə məhkəmə həmin vəsadəti baxılmamış saxlamışdı ki, hal şahidləri və şahidlər dindirildikdən sonra həmin video görüntülərə baxış keçirilməsi məsələsində yenidən baxaraq. Bu gün də həmin vəsatı yenidən təkrarladım ki, artıq hal şahidlərinin dindirilməsindən məhkəmə belə deyək ki, imtina etdi. Hansı ki, məsələ burasındadır ki, məhkəmə qəbul etdiyi qərara özü hörmətlə yanaşmalıdır. Bizim tərəfimizdən bu qərara çox hörmətlə yanaşıldı, amma məhkəmə qərar qəbul etmiş ki, hal şahidləri dindirilsin. Amma bugünkü iclasda artıq zərurət yoxdur və yaxud da çətinlik çəkilir onların tapmağa. Amma bugün təzədən yenidən video görüntülərlə bağlı səsləndirdim və hörmətli bizim müdafiəçilər də həmin vəsadəti müdafiə etdi. Hətta prosesdə iştirak edən prokuror belə bir etiraz səsləndirdi ki, biz həmin video görüntülərə artıq baxış keçirmişik, ona görə zərurət yoxdur. Məsələ burasında ki, Cinayət Prosedural Qanunvericiliyinin tələbi ondan ibarətdir ki, məhkəmə baxışında, məhkəmə gedişatında baxış keçirilməli idi. Amma həmin vəsadət təmin olunmadı, əsassız və qanunsuz təmin olunmadı. Əslində, işin obyektiv və tam araşdırılması, yəni təqsirləndirilən şəxslərə ağır, xüsusilə ağır cinayətdə ittiham olunurlar. Müdafiə tərəfinin vəsadəti, hansı ki tutarlı vəsadətdir, birbaşa sübut əhəmiyyət kəsb eləyir və həmin video görüntülərlə müəyyən olunur ki, Zülfüqar Mikayılov saxlanılarkən onun üzərində deməli, cinayət işi materialının əlavə olunmuş tapança olmayıb və Zülfüqar Mikayılov tərəfindən mənzilə baxış keçirilməsi ilə bağlı deməli, razılıq verilməyib. Əfsuslar olsun ki, məhkəmə bizim həmin dəyərlərimizə demək olar ki, yanaşmanı belə qurdu ki, həmin video görüntülərə baxış keçirməyə ehtiyac yoxdur. Eyni zamanda səsləndirmək istəyirəm ki, bu günlərim ittiham tərəfi təqsirləndirilən şəxslərə cəza verilməsi ilə bağlı öz təkliflərini səsləndirdi. Zülfüqar Mikayılova ittiham tərəfi 18 il cəza istədi. Adlarını bir-bir sadalaya bilməcəm, bir çoxlarına 16 il cəza istədi və bəzilərinə də 15 il və 14 il cəza istədi. Çox ağır bir cəzadır bu həmin təqsirləndirilən şəxslər üçün və bir daha vurğulayıram ki, həmin təqsirləndirilən şəxslərin əməlində cinayət tərkibi yoxdur. Əslində, ittiham tərəfi öz çıxışında heç bir əsaslandırma istinad etmədi. Yəni, etmək imkanı da belə yox idi. Ona görə ki, iş materiallarla və məhkəmə baxışında tam sübuta yetirilir ki, bu insanların əməlində hər hansı bir cinayətin tərkibi yoxdur. Amma bu başdan deyim ki, düzdür, biz deyirik ki, məhkəmə qərarı müşavirə otağında qəbul edəcək və ola bilsin ki, bəraət verəcək, amma bəraətdən söhbət gedə bilməz. Belə deyək ki, artıq müdafiəçisi olduğumuz şəxslərə cəzalar da məlumdur ki, hansı cəzalar veriləcək. Çox sağ olun. Və təqsirləndirilən şəxslər nə bildirilər məhkəmə zalında? Məhkəmə zalında hələ ki, heç kim prokurorun çıxışından sonra heç kim çıxış eləməyib. Bunun üçün növbəti tarixə, yəni 25 sentyabra növbəti məhkəmə iclası təxirə salınıb.
artıq münasibətlər həm müdafiəçilər tərəfindən, həm də mən tarixin deyə bilmərəm ki, təsdiqləndə şəxslər tərəfindən son söz nə vaxt olacaq. Yəni, onda münasibət bildirir. Yəni, fikirlər söyləyəcək onda. Ümumiyyətlə, bütün prosesə qiymət verilsə, əvvəlki Nardaran hadisələri ilə bağlı, əvvəlki proseslərdən heç nə ilə seçilmədi. Yəni ki, biz burada ədalətli məhkəmə araşdırması deyilən bir şeyi görmədik. İş obyektiv, hər tərəfli, işin obyektiv, hər tərəfli araşdırmasında məhkəmənin marağın olmadığını gördük. Yəni, belə ki, məhkəmə ancaq ittiham tərəfinin sübutları, yəni dırnaq arası desək, sübutlar. Mən çünki buna sübut deyə bilmirəm. Elə bu sübutlar da elə qondarma ittiham kimi bir şeylərdir. Yəni, tərəfimizdən qaldırılan vəsadətlərini şəxsən mən Elman Ağayevin vəkili olaraq əsaslı şəkildə verdiyim vəsadətlərin heç biri təmin olunmadı. Ki, yəni ki, bu həqiqətən də bu cinayət işinə həqiqətən də işıq gətirəcəkdi və biz də bilirik ki, onsuz da bilirik ki, ittiham qondarmadır. Hakimlər də bilir ki, ittiham qondarmadır. Prokurorluq da bilir ki, qondarma ittihamdır. Yəni, arada bir söhbətimizdən də bu məlum olunur. Yəni, lakin, nə bilim, bunu acizliyə adlandırardım. Bu formada cinayət işinin aparılması və ümumiyyətlə bu formada cinayət işinin məhkəməyə təqdim olunmasının özü məhkəməyə böyük bir hörmətsizlikdir. Yəni ki, açıq şəkildə burada bir çox hallarda özbaşınalıq olubdur. Yəni, biz məhkəmədə də dedik, Zülfüqar Mikayılovun müdafiəçisi vəsadət verdi kamera görüntülərinə baxış keçirilməsi ilə bağlı. Yəni, o vəsadətin də əsası nə idi? Açıq şəkildə Zülfüqar Mikayılovun əlinə silah atılıbdır. Yəni, onu sübut edir. Və əlimizdə olan sübutların da mənbəyi də dedim məhkəmədə ki, bəllidir. Bu adam deyir ki, evin qarşısında və mənzilin qapısının qarşısında olan kamera görüntüləri var ki, yəni həmin görüntülərdə əməliyyatın keçirilməsini əvvəldən axıra qədər hər şeyi açıq şəkildə göstərir. Yəni bu açıq şəkildə göstərsə, ittiham həqiqətən də qondarma ittihamdır. Bunu da məhkəmə əsaslandıra bilmədi. Sadəcə elə əsaslı vəsadətlərimizə gəlib nəticə olaraq deyir ki, vəsadət təmin olunmadı və s. Nəyə görə təmin olunmadı, izah olunmur. Niyə? Elman Ağayevin barəsində də çoxlu bir neçə vəsadətlər vermişdik. Biz əvvəlki müsahibələrimizə də demişdik ki, yəni həm tutulmasının qanunsuz olması barədə əsaslı vəsadətlərdir. Evində axtarış keçirilmədiyi halda protokollar saxtalaşdırıldı, evində tərtib olunubdur. Üzünə durğuzan şahidlər gəlib burada çaşıb həqiqəti danışdılar. Yəni ki, onu göstərdi ki, artıq Elman Ağayev tutulan zamanı dediyi kimi ona seçim qoydular ki, ya kitabçanı götürməlisən, ya silahı. Bu da məcbur olub, yəni döyülmə, təhqir olma, yəni pis rəftar nəticəsində məcbur olub dedi ki, kitabçanı verin mənə. Kitabça deyən kimi bunun üzünə iki ağsaqqalı durğuzdurlar ki, bu adamlar bu adamlara kitabça verir. Və həmin adamlar da gəldi etiraf elədilər ki, məhkəmədə də gəldilər etiraf elədilər ki, bir günün içində bir neçə prosessual hərəkətlər görülüb ki, hansı ki bu qanunsuzdur. Sənədləşmədə bir neçə gün göstərilsə də bir günün içində. Və dedilər ki, artıq məndən ərizə götürəndə ki, güya müraciət eləməyəm, Elman Ağayev tutulubdur, kitabça paylanıbdır. Artıq mən baş mütəşəkkil cinayətkarlıqda bildim ki, Elman Ağayev tutulub. Yəni, bu hadisələr artıq 30-u baş veribdir. Halbuki sənədləşmə gedib 28-i tarixdir. Eyni zamanda ən gülünc məsələ budur ki, əməliyyatçı Elman Bayramov. Elədiyi, apardığı əməliyyat barədə əməliyyatçının öz məlumatı yoxdur. Nə şəkildə əməliyyat keçirilibdir, kimləri həmən gündə dindiribdir, bunun heç məlumatı, xəbəri yoxdur. Yəni, Elman Ağayevin tutulması ilə bağlı, deyək ki, 29-u bu əməliyyat keçirdir. Həmən günün bunun adına yazılır ki, bu iki nəfər adamı dindirib. Amma bu adamları nə yadına salır, nə adını bilir. Ümumiyyətlə, qəti şəkildə imtina edib ki, mən heç kəsi dindirməmişəm. Elman Ağayevin kimə kitabça
paylanması qeyri-müəyyən bir dairə olubdu, adamlar olubdu, o adamlar da müəyyən olunmuyubdu. Amma halbuki kitabça ilə bağlı iki nəfərin, güya bu iki nəfər həmin şəxsi dindiribdi. Yəni belə bir qondarma ittihamla, eyni zamanda o müdafiə tərəfi, müdafiə hüququnun pozulması ilə ciddi şəkildə biz əsaslandırmışıq. Müdafiəçinin orada təyinatla təyin olmuş müdafiəçinin imzaların heç birinin uyğun gəlmir. Orderində, yəni ki yazılmış 28-nə yazılmış tarixdə planlaşdırılırdı ki, Elman Ağayev 28-i tutulacaq. Vəkilin orderində iki yerdə düzəliş olubdu 29-u tarixlə. Yəni bu saxtakarlıqlar nə qədər olar? Və məhkəmə niyə bunu araşdırmaq istəmir? Məhkəmələr bunu araşdırmaq istəmir ki, təbiidir ki, yəni göstəriş əsasında həll olunan məsələdir. Yəni biz də belə başa düşdük ki, bu məsələ ədalət mühakiməsi müstəvisində həll olunmur. Yəni bu digər müstəvidə həll olunan məsələdir. Yəni bunlara deyilsə ki, ədalətli baxın baxılacaq. Deyilsə ki, buraxın buraxılacaq. Yəni biz bu şeyi nəyə görə deyirik? Mehman Ali Əliyevlə olan məsələləri də gördük ki, həqiqətən göstəriş olanda adam açılırlar da buraxırlar. Biz istəyərdik ki, məhkəmə araşdırması ədalətli olsun, ədalətli qərar qəbul olunsun, hökm çıxarılsın. Lakin burada ədalətli hökm ancaq bəraət hökmüdür. Mən heç birini istisna eləmirəm. Heç birinin burada günahı yoxdur. Amma əfsuslar olsun ki, belə olmayacaq. Bunlara qarşı ağır bunlara ağır cəzalar veriləcək. Amma bilirsinizmi nə bir şey var? Deyir, insan aybından heç olmasa utanar məsələsi var. Biz güman eləyirdik ki, yəni bu prokurorluq iddianın saxta olduğunu bilə-bilə bunlar barəsində ağır cəza istəməz. Amma gözləntilərimiz doğrulmadı və hesab edirəm ki, məhkəmədə uzaq başı 1 il, 2 il fərqi ilə bunlara ağır cəzalar təyin edəcək.